Güləş Federasiyasının yeni ofisi. Birinci dəfədə gəlmişik bura və hələ ki baxırıq. Çox xoşum gəldi buradan. Qəşəng, müasir, necə deyirlər, düzəldilib. Və ən əsas da odur ki, bizim milli idman növünə, ölkənin ən qabaqcıl federasiyalarından birinə yaraşır belə ofis olması. Çox rahatdır otaqları. Özünüz gördüyünüz kimi koridor, otaqlar, iş yeri. Sizə buranı göstərməklə həm də onu demək istəyirəm ki, bu yaxınlarda Güləş Federasiyası yeni bir ideyayla çıxış edib və Azərbaycan yeniyetmə və gənclər komandalarının yeni baş məşqçilərini elan edib. Və bunların hər biri bizim tanıdığımız gənc kadrlardır. Məsəl üçün 20 yaşların baş məşqçisi olub Turac Hüseynli, 17 yaşları Rafiq Hüseynov, 15 yaşları Taleh Məmmədov. Əlbəttə ki, adlardan siz bildiyiniz kimi onlar hamısı Azərbaycan milli komandasının Yunan Roma güləş üzrə heyətidir. Və bu heyətdə çox idmançılar var.